Hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa videoya sonradakı baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2 sot torpaq sahəsində inşa olunub, 3 otaqdan ibarətdir. Evdə də yaşayış olduğu üçün hər bir şəraiti var. Sənədi bələdiyyə sənədidir. Yerdən kürsülü və qoşadaşdır. Kanalizasiya sistemi mərkəzidir. Yerləşmə yeri də Sabunçu rayon Zabrat bir qəsəbəsidir. Araz marketə və 192 nömrəli məktəbə yaxın məsafədədir. Həyətə bir maşın rahatlıqla daxil olur. Ağac və gül əkmək üçün yerdə saxlanılıb. İstilik sistemi kombidir. Qeyd etdiyim kimi ev satış zamanı əşyalı və əşyasız satıla bilər. Daxil olaq evə. Daxil olduq evə. Bura giriş hissə. Sağ tərəfdə hamam və sanitar qovşaq ikisi birlikdə. Qeyd etdiyim kimi evdə də yaşayış olduğu üçün hər bir şəraiti var. Qazı, suyu, işığı da daimidir. Kanalizasiya sistemi mərkəzidir. İstilik sistemi kombidir. Bura qonaq otağı, qonaq otağından da digər otaqlara paylanılır. Sol tərəfdə bir otaq, sağ tərəfdə ikinci yataq otağı və mətbəx. Və burada mətbəx. Qeyd etdiyim kimi evdə satış zamanı əşyalı və əşyasız satıla bilər. Kanalizasiya sistemi mərkəzidir. Sənədi bələdiyyə sənədidir. Evin qiyməti, əşyalı qiyməti 75 min manat, əşyasız qiyməti 70 min manat. Real alıcıya da endirim mümkündür. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.